Bu ilin sonuna dək Qubadlı rayonunun iki kəndinə ilk köç həyata keçiriləcək. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin Beynəlxalq Əməkdaşlıq və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri İbrahim Mirzəyev Asan TV-yə açıqlama verib. O bildirib ki, işğaldan azad edilmiş ərazilərdə geniş miqyaslı bərpa quruculuq işləri aparılır. İlk növbədə müasir infrastruktur formalaşdırılır, dayanıqlı məskunlaşma və iqtisadi reinteqrasiya üçün zəruri şərait yaradılır. Böyük qayıdışə dair birinci dövlət proqramının icrası çərçivəsində Ağdam rayonunun Kəngərli, Xıdırlı və Sarcalı kəndləri yenidən salınır. Bu ilin sonuna qədər Kəngərli kəndinə 292, Xıdırlı kəndinə 719, Sarcalı kəndinə isə 203 ailənin köçürülməsi nəzərdə tutulur. İbrahim Mirzəyev Asan TV-yə bildirib ki, yenidən qurulan Qubadlı rayonunun iki kəndinə köç prosesi üzrə işlər aparılır. Ölkə prezidentinin tapşırığına uyğun olaraq yenidən qurulan Qubadlı rayonunun Zilanlı kəndinə 134, Maruzlu kəndinə isə 93 ailənin köçürülməsi planlaşdırılır. Hazırda Dövlət Komitəsinin aidiyyatı struktur bölməsi tərəfindən Respublikanın müxtəlif bölgələrində məskunlaşmış məcburi köçkünlər arasında sorğular həyata keçirilir. Doğma yurda qayıdacaq ailələrin sayı və tərkibi dəqiqləşdirilir. Sosial vəziyyəti və məşğulluq imkanları qiymətləndirilir. İbrahim Mirzəyev onda bildirib ki, hazırda köçürülmənin texniki təşkilatı məsələləri həll edilir.